Yay girəndən çimərliklərdə həyatını itirənlər az olmayıb, amma bəzən onları ölümün pəncəsindən alanlar da tapılır. 2014-cü ildə 176 nəfərin Fövqəladə Hallar Nazirliyinin dövlət sularda xilas etmək xidməti tərəfindən xilas edilib, 34 nəfər isə qeyri-çimərlik ərazisində boğulub. Bu cür çimərliklərə üst tutanların əksəriyyəti isə həmişəki kimi azyaşlılar və yeniyetmələrdir. Bəzən valideynlərin məsuliyyətsizliyi sonda xoşa gəlməz hadisələrin baş verməsinə gətirib çıxarır. Qeyri-çimərlik ərazilərində suda boğulma halları, yəni müşahidə etdiyimiz kimi az yaşlılar, məktəblilər, gənclər, yeniyetmələr üstünü təşkil edir və bu da əsasən demək təhsil müəssisələrinin bağlanması ilə onların tətil olması ilə qədər olaraq məktəb yaşlı uşaqlar, gənclər valideynlərin nəzarətində kənar şəkildə həmin əraziləri üst tutulur. Xüsusən də demək qeyri-çimərlik ərazilərində yaxın yerləşən yaşayış məscidlərində olan uşaqlar, gənclər, yeniyetmələr. Yəni bu cür ərazilərdə olan valideynlərə, vətəndaşlara biz xahiş edirik ki, öz uşaqlarını, az yaşlarını, gənclərini, yeniyetmələri nəzarətsiz buraxmasınlar.